belə deyək də, biz xan kəndinə nəzarəti necə bərpa edə bilərik, necə qaytara bilərik? Bunun belə iki yolu var. Birinci yolu bunun hərbi yoludur. Əgər biz xan kəndinə Xocalıya girmək istəsək, bu o deməkdir ki, biz Rusiyaya müharibə elan etmiş olacağıq. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı siyasətçi Azər Qasımlı deyib. Siyasətçi bu məsələnin ciddi fəsadlardan ola biləcəyini, ona görə də bizim ciddi düşünməli olduğumuzu bildirib. Yəni, biz orduya, yəni biz dedikdə İlham Əliyev, prezident, orduya əmr verir və Azərbaycan ordusu Xan kəndinə, Xocalıya və digər ərazilərə daxil olur və Azərbaycan bayrağını orada sancırlar, dalğalandırırlar və həmin o torpaqlarda Azərbaycan yurisdiksiyasını keçir. Yəni, indi sual verirəm, sizcə Azərbaycan iqtidarı buna gedərmi, bunu edəcəkmi? Təbii ki, buna getməyəcək və bunu etməyəcək. Çünki birincisi bir razılaşma var, yəni Putinlə İlham Əliyevin arasında bir razılaşma var təbii ki və bir bəyanat var, imzalanan bir sənəd var və bu sənədə uyğun olaraq da Azərbaycan tərəfi bunu edə bilməz və etməyəcəkdir. Digər tərəfdən fərz edək ki, İlham Əliyev deyir hakimiyyətdə, Azərbaycanda tam müstəqil, demokratik bir iqtidardır, tamamilə 180 dərəcə tam fərqli bir iqtidardır. İndi sual olmur, bu iqtidar qərar verib Xan kəndinə ordunu sala bilərmi və yaxud belə bir qərarı vermək doğrudurmu? Yəni, bu bizə hansı yəni, problemlər aça bilər? Bu, öz-özünündə bir sualdır. Yəni, o insanlar hansılar ki, deyirlər ki, hə, biz gedib Xan kəndinə girməliyik və Xan kəndini Azərbaycan bayrağına asmalıyıq. Mən də istəyirəm ki, Xan kəndi Azərbaycanın olsun və mən inanıram ki, nə vaxtsa bu belə olacaq sözsüz ki. Amma orada Rus hərbi kontingentidir və biz Xan kəndini gedib girmək istəsək, Xocalıya gedib oranı yəni azad etmək istəsək, bu deməkdir ki, biz Rusiyaya müharibə elan etmiş olacaq. Düzdür, bu bizim ərazimizdir, amma ki, Ruslar ki, belə qəbul etmir bunu. Və bu deməkdir ki, biz Rusiya ilə müharibəyə girişəcəyik. Yəni, bunun çox ciddi fəsadları olacaq. Ona görə bu məsələdə olduqca təmkinli bir, iki düşünmək lazımdır. O, yanaşmaq lazımdır bu məsələyə və strateji düşünmək lazımdır. Yəni, biz Rusiya ilə müharibə edəsi deyilik.